Hörmətli izləyicilər, Rusiya bu dəfə Laçın yolunda pusquya düşdü. Onu pusquya salansa, Cənubi Qafqaza köçmələrində əsas iştirakçısı olduğu, dövlət kimi əsasının qoyulub, başqa qonşu dövlətlərin ərazilərini işğal eləyərək tərkibinə qataraq sərəndlərini süni şəkildə güc yolu ilə genişləndirdiyi Ermənistan oldu. Bu İrəvanın Moskvaya ilk kürəyinə sapladığı xəncər deyil. Yaxın gələcəkdə 44-cü müharibədən keçən iki lərzində bənzər addımları Nikol Paşinyan hakimiyyəti Kremlə qarşı bir neçə dəfə təkrarlayıb, amma Moskva bölgədəki maraqları naminə Ermənistanın tam məhvində əvvəl gündən maraqlı olmadığı kimi indi də heç maraqlı deyil. Qarabağdakı hava hadərlığının etdiyi separatçı rejimin üzürləri ilə əlbir olaraq Azərbaycan ərazilərindəki qızıl və filiz yataqlarını talamaqla məşğul olan Rusiya hərbi qondingentinin komandanlığı 2 gün əvvəl Laçın yolunda dəyişikliyi ilə diqqət çəkdi. İki gündən etirazlarla üzbəüz dayanan sülməramlar indiki aksiyanın keçirildiyi ərazidən təxminən 30-40 metrə qədər uzaqlaşıb. Azərbaycanlı QHT nümayəndələrinin, vətəndaş cəmiyyəti nümayəndələrinin, fəal aktivistlərin iştirak etdiyi aksiyanın qarşısını ala bilməyən Rusiya daha Ermənistanca liyətinə yolu biz bağlamamışıq. Buna görə Azərbaycan cavabdehlik daşıyır mənzərəsi yaratmaq üçün bu addım atsa da, belə görünür ki, rəsmi Bakı-Qarabağ Ermənlərini inandırmağı bacarıb ki, Azərbaycanın məqsədi yolu bağlamaq yox, əksinə onların Azərbaycanla reintegrasiyasında maraqlıdır. Sadəcə buna Rusiya və Qarabağdakı xunta rejiminin Moskvadan təyin edilən yeni dırnaqarası dövlət naziri Ruben Vardanyan başdolmaqla mane olmaqə çalışır. Elə bu səbəbdən də aksiyanın davam etdiyi 12-ci gün ərzində artıq döcünü müharibədən bu vaxta kimi heç vaxt olmadığı qədər indi Azərbaycandan kömək istəyən Qarabağ Ermənilərinin sayının artdığı ilə bağlı məlumatlar yayılır. Rusiya yaxşı anlayır ki, bu proses sürətli hal alarsa, Qarabağda varlığı sual altına düşə bilər. Bunun üçün hazırda Kremlin daha çevik qərarlar qəbul etməyə başlayıb ki, belə qərarlardan birini ötən gün Rusiya dövlət başçısı Vladimir Putin imzaladı. Kremlin rəhbəri Erməni əsilli rus milyarder Ruben Vardanyanın Rusiya vətəndaşlığından imtinası ilə bağlı ərizəsini təsdiqləyib. Bununla da Rusiya tərəfi Bakının da Tsesez Rubenv Vardanyanın Qarabağ'a köçünə etirazını ifadə edərək, dolayısi ilə bu prosesdə Moskvanı ittiham etməsinin qarşısını almağa çalışır. Belə ki, Bakı buna görə son zamanlar Tsesez Moskvadan cavab tələb eliyirdi ki, bu da Azərbaycanla Rusiya münasibətlərinə zərər verəcək bir vəziyyətin yaranmasına gətirib çıxara bilərdi. Moskviyə ən azı indi Ukrayna ilə müharibə fonunda üzləşdiyi blokka da və qarşılaşdığı iqtisadi çətinliklər nəzərindən arzuolunmaz bir gedişə zəbəy bilərdi. Beləcə Putin bu addım atmaqla Rusiyanı Vardaneyan məsuliyyətindən xilas etmiş oldu. Kremlin rəhbəri bu addım əmində ona görə atdı ki, rəsmi Bakıdan tez-tez səsləndirilən biz Qarabağdan olan yerli ermənilərlə, onların içindən çıxan şəxslərlə danışıqlara hər zaman hazırıq. Biz kənardan gəlib özünü onların rəhbəri elan edən kəslərlə bir masa arxasında oturmayacağı mesajlarına bir cavab verdi. Bölgədəki yerli ermənilər onu özlərinə lider seçiblər. Vardaneyan artıq Rusiya vətəndaşı deyil. Onun bütün həyati və fəaliyyəti artıq Qarabağın erməni əhali sınaaittir. Gedin, onunla nə söhbətiniz var, eləyin, abu havası yaratmaq niyyətindədir. Bu gəlişləndə həm Rusiya, həm Ermənistan, həm də separatçılara hava dadlıq eləyən digər qüvvələr tərəfindən Ruben Vardanyanın Bakı ilə təmaslarda Ermənə əhalisinin nümayəndəsi kimi qəbul edilməsi cəhdləri də artacaq. Putinin Vardanyanı Rusiya vətəndaşlığından imtinası ilə bağlı ərizəsini təsdiqləməsi eyni zamanda pambığının baş qəsməyə də bənzədi. Əslində Rusiyada hakim dairələrə yaxınlığı ilə seçilən, rəsmi Moskvanın maryonetkası olduğu faktlarla aşkarlanan Vardanyanın qəfil Qarabağa köçünün arxasında Kremlin amilinin olduğu öncədən də bəlli idi. Rusiya tərəfi onuncu Qarabağda separatçı rejiminin başına gətirməyi planlaşdırdığını vəd edib. Sonrasa yolu hətta Ermənistanın baş naziri Prezidenti Boslarına qədər uzana bilər. Bununla Moskva növbəti də bölgələ rehyonda sül istəmədiyini Azərbaycanın ərazi bütövlüyünə ən böyük təhdidlərdən biri olduğunu bir daha göstərmiş olur. Rusiya vətəndaşı olan Labardanyanın Qarabağdakı separatçı xund rejiminə rəhbər təyin edilməsinin mümkünlüyünü bilən Moskva bu səbəbdən də belə bir qərarı təzələşdirdi. Amma Azərbaycan ərazisində qərarları rəsmi Bakı verir. Azərbaycan Rusiyaya o səlahiyyəti verməyib ki, Moskvadan Azərbaycan ərazisində ikinci bir Erməni dövləti yaradılsın və bundan da daim Azərbaycanın qarşı təziq mexanizmi istifadə edəsən. Hazırda bölgədə hərbi hərəkətlilik hər bir yerdəyişmə Azərbaycan ordusunun nəzarəti altındadır. Laçın yolunda Buğarlı Şaxtalı Havadə vətəndaş cəmiyyətinin fəalları Əliyalın dinc qaydada aksiyanı davam etdirir. Bu özü bir daha dəstəyədir ki, Azərbaycan artıq əvvəlki Azərbaycan deyil və günü-gündən Bakının təsir içaqları daha dardır. Qarabağ Erməniləri Azərbaycan vətəndaşlarıdır. Seçim onların öz əlindəyə Qarabağda qalıb Azərbaycan qanunlarına tabe olaraq öz rahat həyatlarını yaşayacaqlar, ya da Rubinvardan nın dalına gedərə qoşub bir nəfəsə bölgədən yox olacaqlar. Dəyərliz izləyicilərim Ceyhun Bayramovla Sergey Lavrov Moskvasda görüşü və bu görüşdən bizim bir sıra gözləntilər var. Kremlin Paşinyan hökuməti ilə üz-üzə dayanıb indiki vəziyyətdə Rusiya Ermənistanı cəzalandırmaq mı istəyir yoxsa onu daha da özünə bağlamaq üçün ermənləri cəlb eləyəcək başqa siyasət yürüdəcək. Ermənistan Qarabağı istəyir, Rusiya isə münaqişənin hələ davam etməsinə özünün də bu münaqişəni əsas götürüb hər iki tərəfə təzyiq və təsirini uzatmaq siyasətinə aparır. Azərbaycan Rusiya ilə sülh müqaviləsini bağlayıb, Qarabağ problemini daxili işi kimi özünün həll edəyəcəyini elan edib. Amerika və Avropa ittifaqı Azərbaycanın mövqeyinə yaxın siyasi taparır. Laçın yolunda davam edən etiraz aksiyası yeni bir situasiya yaradıb və bu aksiya Azərbaycanın şərtinin qəbulu ilə başa çatmalıdır. Əks halda separatçı rejim bunu öz qələbəsi kimi təqdim edəcək. Ermənistansa Qərb və BMT-nin təzyiqi ilə Azərbaycanın geri çəkildiyini elan edib. Bu istiqamətdə onsuz da geniş olan fəaliyyətini davam etdirəcək. Əgər separatçıların qələbə kimi təqdim edəcəkləri məsələ Rusiya'nın siyasəti ilə səsləşirsə, ikinci variant onu da qane eləmir. Paşinyanın Rusiyaya qarşı olan manevləri qəlbi bölgəyə yerləşdirmək, Qarabağ münaqişəsini beynəlxalq güclərin qərbin vasitəsi ilə həll etməkdir və Rusiya-Ukrayna müharibəsinin getdiyi bir vaxtda zəifləyən Moskvanın buna qarşı xüsusi müqavimət göstərməyəcəyini zənn eləyir. Amerika və Böyük Britaniyanın kəşfiyyat şefləri ilə keçirilən qapalı görüşlərin Paşinyana daha cəsarətli etdiyini görməmək mümkün deyil. Ermənistan Rusiyadan siyasi sadə hərbi asıllığının böyük olması Paşinyanın narahat edən faktorlardır, amma görünür qeyd olunan səfərlərdən sonra perspektivdə Qərb-in zəruri dəstəyini alacağına onu inandırıblar. Bu proseslər Moskvanın gözü qarşısında baş verir və Kreml Paşinyanın Rusiyanı qalb ilə əvəz eləmək siyasətinin məxməri inqilab baş verən gündən bilir. Moskvada keçirilən görüşə gəlincə buradakı gözləntimiz Laçın yolunda yaranmış vəziyyətin sivil formada həllənmək qərarının verilməsidir. Yəni Laçın yolunun ortasında deyil, Azərbaycan-Ermənistan dövlət sərhədində Sərhəd nəzarət buraxılış məntəqəsinin yaradılması və sülhməramlarla birlikdə nəzarətin həyata keçirilməsinə qərarın verilməsidir. Belə bir qərarın verilməsi az inandırıcı görünə bilər. Rusiyanın başqa planları var. Moskva Ruben Vardanyana Qarağə va göndərməkdə daha strateji siyasət planlayıb onu perspektivdə Paşinyanın yerinə hazırlayır. Həşiyə çıxaraq qeyd edir ki, Vardanyanın Rusiya vətəndaşlığından çıxaranda hətta Rusiya qanunlarını pozublar. Rusiya Federasiyası vətəndaşlığından imtina etməyə haqqında qanunun 19-cu maddəsinə əsasən imtina müraciətinə 1 il müddətində baxılır. Yalnız istisna hallarda bu müddət 6 aya endirilir. Vardanyanın vətəndaşlıqdan imtina etməsi haqqında müraciətin heç 3 ay tamam olmayıb. Bu öz yerində amma Azərbaycanın qəti mövqeyi bu plana dəyişiklik eləyə bilər. Laçın yolundakı yaranmış indiki vəziyyətdə ən sivil beynəqa hüquqa dayanan və tərəflər üçün müqabil hesab edilən real qərar Azərbaycanın sərhəd nəzarət buraxılış məntəqəsinin yaradılması və sülh məramlarla birlikdə nəzarət etməsidir. Zəngəzur dəhlizinin açılması və Ermənistanın razılıq verməsi İki il də yerindən tərəpənmədiyi kimi indi də olmayacaq. Buna ümid eləmək yanlışlıqdır. Paşınyan bu məsələdə ilk gündən qətiyyətli görünür və bu qısa müddətdə razılıq verməsi inandırıcı deyil.